Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Bilmirəm, sözlerim boğazımda düğünlənib ve belki de uzun müddet buna hiç inanmayacağım. Belki de elə en düzü bu olacak. Hazırda şekiller məni aldatmağa çalışır. Əslində o ölməyib, ünvanını dəyişib. Axşam az xəbər verir ki, bu sözleri əməkdar artist Aybəniz Haşimova sosial şəbəkə hesabında yazıb. Müğənni ötən gün dünyasını dəyişən millət vəkili Qanca Paşayeva ilə bağlı xatirələrini bölüşüb. Bilirəm ki, yazdıqlarımın da ona artık heç bir faydası da yoxdur. Ürəyim də aldatdı məni, inandırdı ki, yaxşı olacaq. Qanca Paşayeva gözəl insan, insanların dadına yetişən bacım. Hara yoxa çıxdın, elə də getmək olardı, nə dedin getdin, son sözün nə oldu, peşman idim, deyəm ki, Şəfiqə Axındova, Tahir Əkbər, Xanım Qafarovanın və ya kiminsə halı pisdir. Çatırdım ki, məndən əvvəl xəstəxanadasan, hörmətli, yaraşıqlı, məclislər yaraşığı, bacım, hara getdin, belə gedərlər, kəş ki ölkədən köçüb gedərdin, amma cavan yaşında, qəbrə girməyəydim.